Deyirlər, bütün şəhidlərin həyatı, döyüş yolu təxminən bir-birinə bənziyir. Onlar vətəni, torpağı hər şeydən, hətta öz həyatlarından belə üstün tutublar. Bu sözləri istisnasız olaraq Şəhriyar Quliyevə də aid etmək olar. O, vətən müharibəsi başlayan gündən iki övladını geridə qoyaraq meydana atılıb. Cəbrail Füzuli Hadrutda 27 gün qəhrəmancasına döyüşüb, 150-yə yaxın erməni əskər və zabitini məhv edib. İgidimizin sonuncu döyüşü Qubadlı uğrunda olub. Düşmən sayca 3 dəfə çox olsa da Şəhriyar rəşadətlə döyüşüb və iki yoldaşını döyüş meydanından yaralı çıxarıb. Lakin özü qəhrəmancasına şəhid olub. Öz istəyindən o sənəti seçdi, hərbiçi sənətini seçdi. 12 il qüsursuz xidmət elədi. Sonra aprel demək döyüşlərində də iştirak elədi. Bu axırıncı da yenə vətən müharibəsində özdə yəni fəal iştirak eləyib, yoldaşını döyüşdən çıxardarkən hələk olub, sonra peyğəmbər vurmuşdur. Düzdür, kədərlidir, amma qürur duyuram. Başımızdan düşən papağımızı onlar qaldırdı, başımıza qoydu. O sınmış qürurumuzu onlar bizə qaytardı. Anası Xalidə xanım deyir ki, Şəhriyar Qarabağa çox bağlı idi. Ağdamdan qaçqın düşəndə onun hələ 3 yaşı olsa da, hər zaman torpaq niskili çəkirdi və övladlarının da gələcəkdə bu torpaqları görməsini çox istəyirdi. Onlar Füzuliyə bayraq asırlar. Orada şükür eləyir ki, öz sağ qalmaqlarına şükür eləmir. Orada şükür eləyir ki, 50 dənə mərmi gəldi, bizim bayrağın birinə dəymədi. 12 dəfə onu şükür eləyir. Deməli, bunun fikri ancaq oydu ki, torpaqlar tez alına. Cəbrailə bayraq asmışdı, Füzulidə bir yerə bayraq asmışdı. Deyirdi, mən Şuşada bayraq asacağım. Mən əsas baba yurdum, Ağdamı gözləyirəm. Bura həqiqətən də cənnət imiş. Həqiqətən də deyirdi, mama biz inanmadıq, ancaq bura Biz gəlib torpaqları, bu cənnəti görəndən sonra elə bir döyüşə həvəsimiz daha da artırdı. Bir dəfə də danışanda dedi ki, ana, biz Xocalının qanını aldıq. Yenə də vətən sağ olsun, nə deyə bilərik? Prezidentimizdən çox razıyam. O üçün elə onun, nə deyim, əməyin qiymətləndirdi. Onu seçdi, qəhrəmanlığına bir Qarabağ ordeni verdi. Nə bilim, bugünə şükür. Yerdə qalan iki övladı qalıb, ona şükür. Bizə də Allah ömür versin, gedək onun o döyüşdüyü torpaqları onun övladlarına göstərək. Deyək ki, bala, atanız bu torpaqlarda qəhrəmancasına döyüşüb, qəhrəmancasına şəhid olur. Siz atanızla fəxr eləyin. İşğal altında olan torpaqlar onu qəlbində bir yara idi ki, bunlar alınsın, bu torpaqlar alınsın, mənim uşaqlarım o gözəl yerləri görsün. Hər yerə gedirdik gəzməyə. Sadəcə o yer onun arzusunda olub. Şuşa, Ağdam, o yerlərlə istirdi ki, ailəsi görsün, uşaqları görsün ki, Burada mən 2 yaşında çıxmışam, amma çox gözəl yerlər olub da, Ağdamdır, Şuşadır, Füzulidir, hamısı. Qardaşı deyir ki, Şəhriyar vətən müharibəsi başlayan gündən öndə olub. Bir neçə rayonun azad olunmasında xüsusi şücayət göstərib. Son anda isə yaralı yoldaşlarını xilas edərək özü şəhidlik zirvəsinə yüksəlib. Öndə iştirak eləyib, yəni dazor olub. Dazor hərbidə döyüş yoldaşlarının önündə gedən, yəni xərtə ilə qrupu dazor aparır, dazor idarə edir. Demək olar ki, 44 günlük müharibənin 27 günü tam olaraq iştirak eləyib, aktiv iştirak eləyib, ruh yüksəkliyi ilə, yəni Cəbrailə şəxsən bayrağı özü sancıb, Hadrut istiqamətində xüsusi təyinatların öndə iştirak eləyib. Mən onunla telefonla istirahət veriləndə danışırdıq. Deyirdim ki, qardaş, özünü qoru, səni evdə gözləyirik. Deyirdi ki, qaqa, mənim evim buradır. Ağız dolu danışılıb bu barədə ki, Şəhriyar qardaşımız Füzuli ərazisində gedən döyüşlərdə yaralanıb. Yaralansa da bir ailə olaraq vətənpərvərliyi, İç dünyası var hər kəsin özünün. Misal üçün, o qədər belə deyək, vətəninə, sevgisinə, yoldaşlarına bağlı insan olub ki, o adam önəmli saymayaraq yenidən belə deyək, müəyyən bir tibbi yardımlar göstərilənən sonra yenidən döyüş üçün həmin ərazilərə qayıtmışdır.
1990-cı ildə Ağdam şəhərində doğulan Şəhriyar Quliyev 3 yaşında qaçqın düşür və ailəsi ilə birlikdə Sumqayıt şəhərində məskunlaşır. Uşaqlıqdan idmana maraq göstərən igid hərbiçimiz xüsusi təyinatlı qüvvələrin döyüş qrupunda kəşfiyyatçı olur. 13 il qüsursuz xidmət göstərib. Şəhidimizin Cəmal və Ramal adlı iki oğlu yadigar qalıb. Prezidentin hərbi qulluqçuların təltifi haqqında sərəncamına əsasən Şəhriyar Quliyev ölümündən sonra Qarabağ ordeni ilə təltif olunub.